Əziz dostlar, biz bu günləri Əhmədlə dinozavr yumurtalarımız var. Bax, bu da Əhməd polisdir. Biz nə edirik? Biz bu yumurtaları atırıq suya və üstünə belə vur, içinə su dolsun. Cıt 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 cıt. Gir içəri, gir içəri. Asa, bu içinə su dolsun. Bu 2 gün qalacaq orada. Əlim təmiz soxdu içinə. Hə. İndi bu içində bu yumurtalar nə edəcək? Bax, burada 2 dənə yumurta var, əziz dostlar. Bu yumurtalar indi 2 gün qalacaq bu suda və yumurta əriyəcək, eləmi? Biz onun qapağını örtmədik. Örtü. Bu da bizim qapağımız. Bunu indi biz aparıb evdə saxlayacağıq. Kanalımıza abunə olmağı unutmayın. Eləmi? Nə tər deyirsən? Kanalımızı unutma, abone evet. Bəli, like etməyi unutmayın. Hələlik. Hələlik.